Oktyabrın 15-də Nəsimi rayon məhkəməsində Daxil İşlər Naziri Ramil Subovun kinorejissor Eldəniz Qüleyevə qarşı qaldırdığı şikayətə baxılıb. Hakim Şəlilə Həsənova kinorejissorun ölkədən çıxışına qoyulan qadağanın götürülməsi ilə bağlı vəsadəti təmin etməyib. Lingvistik ekspertiza gedən rəyi hakim oxudu və o statusda hardansa necəsə təhqir də taxdılar, böhtan da taxdılar və bu mənim üçün sözün doğrusu gözlənilən idi. Məndə biraz acı təəssüf hissi doğurur. Eldəniz Qüleyev ona qarşı təxribatın planlaşdırıldığını açıqladı. Mən sizə ilk dəfə olaraq sizə deyim ki, mütəmadi olaraq iki maşın məni müşahidə edir və güman edirəm ki, Daxili İşlər Nazirliyinin maşınlarıdır. Yəqin ki, ciddi bir təxribat törətmək istəyirlər ki, bu qeyri-ciddi düşdükləri vəziyyətdən çıxa bilsin. Eldəniz Qüleyev bir müddət əvvəl mətbuatda və sosial şəbəkələrdə Daxili İşlər Naziri Ramil Subova müraciət ünvanlayıb. Lakin müraciətdə Azərbaycan polisi ilə bağlı sərt ifadələr yer alıb. Bundan sonra Ramil Subov Nəsimi rayon məhkəməsinə müraciət edib. Məhkəmə Eldəniz Qüleyevin təhqir və böhtan maddələri ilə cinayət məsuliyyətinə cəlb olunması barədə şikayəti xüsusi ittiham qaydasında icraata qəbul edib.